Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. NATO Baş Katibi Jens Stoltenberg Rusiyanın Ukrayna sərhədlərinə əskər toplamasını tənqid edərək bildirib ki, Rusiyanın Ukraynaya qarşı hər hansı bir hücumunun ağır qiyməti olacaq. Telegraf.com xəbər verir ki, Stoltenberg ayrıca Rusiyaya NATO ilə diyaloğu yenidən başlatmaq çağırışı edib. O qeyd edib ki, Ukrayna və ətrafında vəziyyət qeyri-sabit və gözlənilməz olaraq davam edir. Stat. Rusiyanın niyyəti ilə bağlı heç bir əminlik yoxdur. Biz qüvvələrin əhəmiyyətli və qeyri-adi konsentrasiyasını görürük. Bilirik ki, bu qonşulara qarşı güc tətbiq etməkdir. Biz Rusiyanı növbəti təcavüzkar hərəkətlərdən çəkindirmək məqsədində həmrəyik. Rusiyanı şəffaf olmağa və gərginliyi azaltmağa çağırırıq. Statın sonu. Rusiyanın Ukraynaya qarşı gələcək hər hansı təcavüzü baha başa gələcək və Rusiya üçün ciddi siyasi və iqtisadi nəticələrə səbəb olacaq. NATO-nun qətiyyəti ilə bağlı heç bir anlaşılmazlıq və ya yanlış hesablama olmamalıdır, Stoltenberg deyib. NATO rəhbəri bildirib ki, vəziyyəti fəal şəkildə qiymətləndirməyə və lazımi planların yerinə yetirildiyinə əmin olmağa davam edəcəyik. Stat. Eyni zamanda tərəfdaşımız Ukraynaya siyasi və praktiki dəstəyimizi davam etdiririk. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.